Liza Vətəndaş Hərəkatının bugünkü tədbiri Azərbaycan 2013 sağ və sol baxışdır. Formatımız mühazirə debat formatındadır. Qonaqlarımız, mühazirəçilərimiz Erkin müəllimdir, Real Hərəkatının məclis sədri və jurnalist Məmməd Süleymanovdur. Bugün biz nida olaraq belə bir tədbir keçirdik ki, yəni son vaxtlarda bir yeni gənclik hərəkatı yaranır və biz bunu bir yeni keyfiyyət mərhələsində keçirmək istəyir. Ona görə və sağ və sol baxışların müzakirəsini təşkil etdi və inanır ki, gələcəkdə bu tipli müzakirələr, debatlar davam edəcək. Deməli, mühazirənin formatını mən elan eləmək istəyirəm. İki hissədən ibarət olacaq. Birinci hissədə mühazirəçilərimiz üç tezis ətrafında fikirlərini bölüşəcəklər. Biz əvvəldən tezisləri mühazirəçilərimizə təqdim eləmişik. Hər bir mühazirəçi 10 dəqiqə müddətində növbə ilə hər üç tezisə münasibətini bildirəcək. İkinci saatda isə interaktiv hissə olacaq. Auditoriyanın sualları mühazirəçilərimizə bir yerdə müzakirə olunacaq. İcazənizlə ilk tezisi elan eləmək istəyirəm. Yaşadığımız ictimai siyasi formasiyanın adı, mənşəyi, məzmunu. Bir sözlə, biz hansı quruluşda yaşayırıq? Bunun mühazirəçilərimiz kim birinci başlamaq istəyir? Başlaya bilər. İllüziyalar var ki, birincisi bizdəki kapitalizm deyil, tamamilə başqa quruluşdur və kapitalizm hələ gələcək. İkinci variant odur ki, deyirlər ki, bizdə pis kapitalizm. Başqa yerlərdə yaxşı kapitalizm var və bizə nə vaxtsa o gələcək. Bizdə isə başqa kapitalizm gəlməyəcək. Bizdə hansı kapitalizm mümkün idisə, elə o kapitalizmdir. Yəni, periferiya kapitalizmi. O kapitalizm ki, metropoliya kapitalizminə, mərkəzi kapitalizmə xidmət edir və yalnız ondan ötürü formalaşıb və nə qədər ki, ona lazımdır, elə bu cürdə həyat tərzində davam edəcək. Ümumiyyətlə, kapitalizm həmişə metropoliya və periferiya sxemində inkişaf edibdir, mövcud olubdur. Ona görə ki, metropoliya heç də həmişə, ümumiyyətlə, işçi qüvvəsi yaxud əmək xammalı çatışmayıbdır. Həmişə ehtiyac olub ki, o getsin, əyalətlərdən onu götürsün. Yəni, bu dəqiqə Azərbaycanda İlham Əliyev başda olmaqla yeridilən siyasət neoliberal siyasətdir, quruluş periferiya kapitalizmidir. Neoliberal siyasət əslində bu elm deyil, bu böyük bir mifdir və biz hamımız onun hal-hazırda iflasını görürük. Ancaq buna baxmayaq, çox qəribədir ki, 20 ilə yaxındır hər yerdə iflas olmadığına və 2007-ci ildən başlayaraq buhran onun bütün periferiyalar üçün nə qədər ziyanlı olduğunu açmağına, göstərməyinə baxmayaraq, hələ də bu əsas dogma kimi istər mətbuatda, istər vətəndaş cəmiyyətində, istər başqa institutlarda yeridilməkdə, təbliğ olunmaqda davam edir. Neoliberal siyasətin resepləri çox sadədir. Bu, bazar fundamentalizminə əsaslanır. Ondan əlavə, neoliberal siyasətdə mütləq və mütləq dövlətin bazara nəzarətini minimuma endirmək və ideal variantda ümumiyyətlə yox eləmək nəzərdə tutulur. Ancaq maraqlıdır ki, mərkəzi kapitalizm ölkələrinin özləri özlərinə münasibətdə bu siyasəti yerinə yetirmirlər. Məsələn, götürək, Amerika, proteksionizm siyasəti öz malı ucuz satılmalıdır, başqa yerdən gələn mallara böyük gömrük vergisi qoyulmalıdır. Yaxud da ki, Amerika, yaxud İngiltərə öz daxili bazarının sabitliyini qorunma saxlamağa çalışır. Hansısa imkanlardan geçsin, periferiyada ora öz sərmayəsini qoymağa çalışsın və baxsın ki, necə çətinliklərə, ümumiyyətlə nonsens və bir çox sahələrdə isə ümumiyyətlə mümkün deyil. Yaxud da ki, Polat idxal eləmək üçün kvotasını qoyubdur, ancaq başqa yerlərə nə qədər istəsə, hansı qiymətə istəsə, təbii ki, ucuz İxrac eləməkdə davam edəyib. Yəni ki, artıq 18-ci əsrin sonlarından neoliberal reseptlər mərkəzi kapitalist ölkələrinin özlərinə münasibətində tətbiq olunmur. O, yalnız periferiyalara münasibətdə tətbiq olunur. Bu da nədir? Yəni ki, həmin bazara dövlətin
təsirini minimuma endirmək yaxud yox etmək üçün düşünülmüş bir neçə fərd. Birincisi, bazar qiymət, dövlət qiymətlərə qarışmamalıdır. Bazar özü hər şeyi tənzimləyəcək. 2007-ci ildən görürük dünyada bazar özünü necə tənzimləyir. İkincisi, total özəlləşdirmə. Və həmişə də deyirdilər ki, və bunu biz də gördük, yəni Sovet dövründə ictimai yox, dövlət mülkiyyəti olan bütün zavod, fabriklər söküldü, satıldı, bütün sahələr məhv edildi və köhnə SSRİ məkanında yalnız o sahələr nisbətən ayaq üstə qaldı ki, onlar dövlətin əlində qaldı. Məsələn, Rusiyada kosmik sənaye, silah sənayesi, hərbi sənaye, atom sənayesi, ağır maşın qayırma sənayesi. Ancaq bu sahələr ki, dövlətin proteksiyasından çıxdı, dövlətin subsidiyalarından məhrum oldu, məsələn, kənd təsərrüfatı. Artıq olduqca pis gündədir. Və nəhayət, üçüncüsü odur ki, dövlətin yeganə makro iqtisadi nəzarət mexanizmi hiperinflyasiyanın qarşısını almaq olmalıdır. Bundan ötürü də hiperinflyasiyanın qarşısını almaq üçün bu nədir, kütləsi məhdurlaşdırılmalıdır, çox olmamalıdır. Yəni ki, çap maşınını istədiyi vaxt işə salmaq olmaz. Qəribədir, buna Amerika deyib. O Amerika ki, heç nə ilə möhkəmlənməmiş dollarlarını çap maşını vasitəsilə nə qədər istəsə çap edir və çox pis Bretton Woods sazişinə görə, yəni taliyə yüklü, mənfi mənədə taliyə yüklü Bretton Woods sazişinə görə də ki, əmin dollarlar dünyanın hər yerində əsas olaraq sayılır. Və halbuki, əgər çap maşını lazımı iqtisadiyyatı işləyəcək pul kütləsini artırsa, bunun nəyi pisdir? Vaxtı ilə qəlbə Avropa ölkələri 2-ci dünya müharibəsindən sonra bu üsulda xilas olmuşlar. Onlarda ümumiyyətlə pul kütləsi məhdurlaşdırmaq anlayışı yox idi. Yaxud Çini götürək. Son 15 ildə Çin heç vaxt, yəni həmişə iqtisadi artım göstəriciləri ilə yaşayır və pul kütləsindəki artım artmaqda davam edir. Yəni göründüyü kimi bu da hadisa maliyyə nədir, asılılığına salmaq sularına birdir. Yaxud götürək, Azərbaycana yenə də münasibətdə. Bunu vaxt ilə Dos Santosun, o sol ideologdur, sol sosiologdur. Latin Amerikası ölkələrinin misalında hazırladığı asılılıq nəzəriyyəsi. Bu, metropoliyanın biznesi yalnız ona xidmət edir ki, sərmayələr hesabına gəlirin böyük hissəsi özünə qaytarılsın, bir hissəsi isə yenidən reinvestisiya olsun. Yəni, öz pulumuz özümüzə qaytarılsın. Ondan əlavə qiymətlərin tənzimi ilə, lazım olanda artırılması, azaldılması ilə, təbii malların süni mallarla əvəzlədilməsindən təsir mexanizmləri işə salınır. Məsələn, tipik misal götürə bilərik Meksika. Meksika qarğıdalının vətəni. 2008-ci ildə qarğıdalı qiymətləri 60% artdığına görə orada ağacların qiyamı oldu. Qarğıdalının vətənində qarğıdalıya yalnız ona görə yalnız ona görə qarğıdalsız, yeməksiz qaldılar ki, əvvəl borc vermişdi, o borc ödənilməli idi, o borc ödəmək üçün məcbur eləyəndə Meksika hökumətini və tələb tələsik o borcları ödəyəndə elə oldu ki, kənd təsərrüfatı subsidiyalardan məhrum oldu. Kənd təsərrüfatı isə olduqca subsidiyalara, yəni həssas sahədir. Bu da, yəni ki, gübrənin qiymətindən tutmuş, hər şey böyük xərcləri tələb edir. Və axırda subsidiyalardan tamamilə məhrum olanda Amerikus proteksiyonizmini işə saldı, gətirdi ucuz qazlarını ölkəyə doldurdu, yaxud da ki, sərmayələri ilə özü gəldi, qazları orada əkməyə başladı. O günlərin bir günü elan elədi ki, mən qarğıdalını yemək üçün əkməmişəm, mən qarğıdalını bir yanacaq üçün əkmişəm. Və insanları ac qoyub başladı bir yanacağı qarğıdalını sərf eləməyə, etanolu sərf eləməyə. Yəni bu həm də asıllıq nəzəriyyəsidir. İkincisi, yenə də vaxtı ilə ağır ölkələr üçün hazırlanmış modernizasiya nəzəriyyəsidir. Yəni ki, varlı ölkələr, kasıb ölkələri əl tutmalıdırlar. Yeri gəlmişkən nə baxsa Marx'ın dediyi sözlərin təhrifindən bu əmələ gəlibdir. Vaks elə bilirdi ki, mərkəzi kapitalist ölkələri periferiyə kömək eləməlidir. Sonra İrlandiya və İngiltərə İrlandiya və Hindistan misalında gördü ki, əksinə məhv edirlər. Və bu modernizasiya təlimi bir müddət dəndən çıxdı. Yalnız bir donda yada düşdü ki, SSRİ dağıldı. Onda tələb tələsik, hətta bu nəzəriyyənin ideologlarından biri Kiryakyan deyirdi ki, biz həmin nəzəriyyəni ekskumasiya elədik. Yəni, və eyni zamanda vaxtilə sivilizasiyaları toqquşduran Huntington üçüncü dalğa
adlı əsərində yerində deyir ki, bəli, bunu tətbiq eləmək lazımdır köhnə SSR ölkələrinə. Biz onları modernləşdirməliyik. Modernizasiya nəzəriyyəsi isə ağır ölkələr üçün nəzərdə tutulmuşdur. Onların heç nə olmadı ki, Sovet ölkələrinin hamısı həmin ağır sənayi, ağır istehsal üsuluna, sənayi istehsal üsuluna çoxdan keçiblər. Və nəticədə nə alındı? Modernizasiya alınmadı, nəticədə demodernizasiya alındı. Azərbaycanda liberal ideyaların daşıyıcıları da eyni fikirləri söyləyirlər. Yəni, bazar iqtisadiyyatı, azad bazar, dövlətin olduqca təsiri az olmalıdır və bunun fəsadları aslında göz qabağındadır. Yəni, o nöqtəyi nəzərdən mən Azərbaycanda, deyək ki, indiki rejimin dəyişilməsi ilə, sistemin qalıb, fərdlərin dəyişilməsi ilə bizim periferik kapitalizm vəziyyətindən çıxacağımıza qətiyyən ümid göstərirəm. Sağ olun. Elkin müəllim növbəsi. Təzə gələnlər üçün xatırladım ki, birinci tezisimiz yaşadığımız ictimai siyasi formasiyanın adı, mənşəyi, məzmunu, biz hansı quruluşda yaşayırıq? Təşəkkür edirəm ilk öncə Nida və Vətəndaş Hərəkətində belə bir önəmli tədbirin keçirilməsi üçün. Bizdə ideoloji müzakirələr demək olar ki, açıq getmir heç arada. Hətta ideolojisi olan insanlar da, ciddi olan insanlardan çox zaman eşitmək olur ki, ehtiyac yoxdur buna, dünyada ideoloji böhran var, bütün ideologiyalar dağılır, qovuşur, nəsə bir, belə bir böhranın içindədir bütün ölkələr və bizim yenidən bu ideoloji ayrılmalara girməyin mənası yoxdur. İdeoloji böhran dünyada doğrudan da var, hər iki tərəfdən. Solunda dərin böhranı var, sağında dərin böhranı var. Onlar hər iki tərəf, həm sol sağdan götürdüyü şeylər var, sağında soldan götürdüyü şeylər var, çox özü də. Sağ bugün Marx'ı, sağdan Marx'a maraq artır, bugün yenidən kəşf olunur Marx sağ tərəfindən. Yəni, bunlar danılmazdı. Ancaq bizim cəmiyyətdə deyiləndə ki, bizim məsələn ideoloji fərqləndirməyə girməyin mənası yoxdur, çünki dünyada ideoloji böhran var, mən bundan razı deyiləm. Çünki o ideoloji böhran ideoloji dövrandan doğur. Biz heç zaman ideoloji dövran yaşamadıq ki, ideoloji böhrana da girək. Ona görə orada o böhran gedir deyə biz buradan imtina edəməyimizi mən doğru sayım. Zamanlama baxımından tartışa bilərik, kimsə deyə bilər ki, erkəndir, kimsə deyilər ki, gəlin rejimi dəyişək, sonra bölmək, bu gəlmişkən növbəti suallarımızdan biri olacaq, ona gələrik. Biz hansı quruluşda yaşayırıq sualı var. Bunu anlamaq üçün biz haradan çıxmışıq, hansı yolu keçmişik sualını cavablandırmasa mütləq vacibdir. Çox dərinə getməyəcəm uzağa. Bizim coğrafi, Şimali Azərbaycan adından coğrafiyada heç zaman mərkəzi milli dövlət olmayıb. Mən qəsdən dedim bu coğrafiyanı, çünki Şah İsmail mövzusunu qıcıqlandırmamaq üçün. Bizim burada, bu coğrafiyada milli mərkəzi dövlətimiz olmayıb heç zaman. Bu isə nə deməkdir? Bax, bayaq danışılan kapitalizm. Kapitalizm boş yerdən yaranmadı. Kapitalizmin yaranması üçün müvəfiq siyasi və hüquqi şərtlər də vardır. Onun bir çərçivəsi vardır, o çərçivənin içində yaranır. Bizdə belə bir mərkəzi milli hökumətin olmadığı üçün təsisat yaddaşı da formalaşmadı. 1908-ci ildə yaranmış, geri gəlmişkən solçular tərəfindən, müsavad solçu partiya, yaradılmış Azərbaycan Xalq Cumhuriyyəti çox kiçik bir tarif olduğunun cəmi 2 il bu təsisat yaddaşının, yəni institutional memory deyirlər onun, yaradılması üçün çox az bir zamandır. Ona görə o tarif bəli irs kimi var, yaddaşda var, mövzu kimi var, amma təsisat yaddaşı yoxdur onun. Bugün bizim özümüzü az bir xalq cümləyini varisə adlandırmamızın hüquqi anlamı yox. O təsisatlardan heç birisini biz götürə bilməmişik. Həmin o past dependence deyilən bir şey var sosiala görə, keçilmiş yoldan asılılıq. Bu səbəb-nəticə əlaqəsi deyil. Sadəcə yox, əgər sən
keçdiyin hər zaman dönə biləsən, sola da dönə biləsən, sağa da dönə biləsən. Amma əgər sən keçdiyin yolda hər bir mərhələdə iz buraxmırsansa, yəni bir fəssat yaddaşı yaradmırsansa, o keçdiyin yol çox əcəb bir şəkildə sənin qarşıla çıxır. Yenə həmin o mərhələni keçməli olursun. Bax, bizdə, deyək ki, Azərbaycan Xalq Cümhuriyyətinin çökməsindən sonra Sovet hökuməti quruldu, SSR yaradıldı. SSR-in heç bir mülkiyyəti yox idi. Yəni, SSR mülkiyyəti hardan yığdı? Talan vasitəsi. Torpağı aldı kəndidən, zavodu aldı mülkiyyətçidən, fabriki aldı. Zoraki yollarla. Kolxoz məsələsinə görə nə qədər üsyanlar oldu, qırğınlar oldu, açlıqlar oldu, belə-belə olmadı. Yəni, Sovet hökuməti ilkin kapitalını talan vasitəsi idi. Düzdür, onun üzərində çox şey gəldi. Sosial siyasəti, təhsil, səhiyyə, böyük uğurlar oldu, amma ilkin kapitalı solçuların çox tənqid etdiyi kapitalizmdə olduğu kimi talanla yarandı, zoraki yoluyla adıldı. Yəni, heç bir legitim hüquqi prosedurlardan keçmədi. İstəyir dağılandan sonra biz həmin o keçmiş yolun o təsdibindən, çünki təhsilat yaddaşı yaranmadı, həmin o yolu yenidən keçməli oldu. Bu dəfə sadəcə təhsilə. Dövlət mülkiyyəti talandı 90-ların əvvəlində. Belə öz gəmişin keçmiş SSR Respublikaların hamısında belə oldu. Yəni, SSR öz mülkiyyətini talanla başladı yırmağa, SSR dağılanda da SSR-in mülkiyyəti talanla dağıdıldı. O da ki, yəni biz bu yolu təkrarladıq. Amma bizim bugünkü quruluşumuzun adını kapitalist adlandırılmasına mən razı deyiləm. Bunu bu cür izah edirəm. Faktiki olaraq bizə rahatlıq üçün, məsələn, bəlli nazirlərə oliqarxlar deyilir. Amma o oliqarxiya deyil. Oliqarx nədir? Oliqarx odur ki, hakimiyyətdən müstəqil kapitalı var. O vəzifədə əldə etməyib o pulları. Qazanıb, işləyib. Bəlkə də haqdasa kimi saldadır, talır, o da mümkündür, ilkin kapitalları, amma dövlətdən bir alət kimi istifadə etmir. Və heç bir vəzifə tutmadan o pulları qazanır. Və sonra o pulları vasitəsilə hökumətə təsir etməyə başlayır. Xoşladığı partiyaya imanı eləşdirir, sonra böyük bizneslər gəlirlər dövlətlərlə, belə böyük şirkətlər ola bilir ki, nüfuzuna gedir hökumətdən daha üstündür və gəlir ona bəlli bir layihə sifariş edir. Bizdə o mənzərə yoxdur. Bizdə yığılan pullar hamısın dövlət vəzifələri hesabına yaranır. Ona görə o varlı adamların heç bir özəl biznesi yoxdur sözün hərf mənasında, kapitalistik mənasında. Onlar rəqabətdə qazanmıyırlar o pulu, onlar çalışmıyırlar. Onlar talanla ilkin kapitalda yığırlar və talanla da davam edirlər. Orada nisbətən kiçik talanlar da var, məsələn, rüşvət, şapka, atqat kimi şeylər var və onlar təbii ki, neft pullarından yeyintilər var. Faktiki olaraq, yəni bu klientalist bir quruluşdur. Çoxlarınız məndən bu ifadəni işitmiş olmuşsunuz, haqqında iştirak etdiyim mühazirələrini demişdim. Yəni nə? Faktiki olaraq əlində olan pullu adamların heç birisi o pulun sahibi deyil. O pula, ona o vaxta qədər idarə edir ki, o həmin o vəzifənidir. Çox örnəklər var, özünüz də bilirsiniz, adam vəzifəsini itirən kimi əlindən pulunu da alırlar. Çünki o pul onun deyil və bu yuxarılarda da anlaşılır. Hamı bilir ki, o idarə etdiyi pul onun deyil. Və ona görə də heç kim istifa etmir, ona görə vəzifələrdən yapışırlar. Çünki əsas maraq heç siyasi deyil. Əsas maraq o vəzifədə deyil. Əsas maraq o puldadır, o pulun zəmanətsizliyindədir. Onlar bilirlər ki, vəzifədən çıxandan sonra hər şeylərini itirəcəklər, hələ bəlkə də həbsə də düşəcəklər. Belə örnəklər də var, bilirsiniz. Həssab yaddaşının yaranmaması bugünə nədə qapı bədəlini çəkirikmiz. İndi yaxşı, siyasi hakimiyyət dəyişəndə, istər seçki yoluyla, istər inqilab yoluyla, bu haradasa anlaşılır. Yeni tamamilə siyasi təfəkkür gəlir və dərin islahatlar başlayır, sistemi dəyişir. Onda təbii ki, təhsilat yaddaşının əvvəlki örnəkləri qəsdən qarşısına alır ki, yeni bir örnək yaranır. Amma bizdə son 20 il ərzində siyasi hakimiyyət dəyişmir. Bununla belə, bu 20 il ərzində təhsilat yaddaşı yaradı bilməyiblər.
Özünüz görürsünüz ki, mərkəzi səviyyəni demək, yerli səviyyələrdə hər yeni icra başçısı, ondan o da yaxşı, bu da yaxşı. Ondan əvvəl olan icra başçısının qərar və sərəncamlarını ləğv edir, ilk olaraq bundan başlayır. Onun təyin etdiyi adamları işdən çıxarır, onun əgər kənd müdərlərindədirsə, torpaq bölgüsünü yenidən bölüşdürür. Eyni hakimiyyətdir, eyni partiyadır görə. Amma hətta özlərinin içində bir təhsilat yadbaşı yarada bilmirlər. Çünki onların idarəçiliyi siyasi deyil və onların dövlət anlayışı yoxdur. Klientalistdir, patron-klient münasibətləri var. Böyük patronlar var, onların nisbətən böyük klientləri var, klient şəbəkələri var. Nə deməkdir? Yəni, patron fürsət paylayıcısıdır. O pul da ola bilər, o vəzifə də ola bilər, o hansısa xüsusi bir üstünlük ola bilər, o yaxınlığı ola bilər. Məsələn, mən deyirəm ki, Rəşad, mənə pis xəbərləri ancaq sən gətirəcəksin. Mən heç kəsdən pis xəbər eşitmək istəmirəm, heç kəs mənim yanıma pis xəbərlə gəlməsin. Mənə etibar etdiyim adam Rəşad, pis xəbərlər. Yəni, bir başqasına deyirəm ki, sən ancaq mənə pul gətirəcəksin. Heç kəs başqası mən bunu yəni. Beləliklə, əgər açıq cəmiyyətlərdə danışan tip yaranır, yəni siyasətçi daha çox danışan olur, vəzifəlilər da. Qapalı cəmiyyətlərdə klientalistin, danışan yox, daşıyanlar üstünlük daşıyanlar. Xəbər daşıyanlar, pul daşıyanlar və beləliklə qəribə bir paylaşma yaranır ki, cəmiyyətin böyük hissəsi onda iştirak etmir. Kapitalistik cəmiyyətdə belə şey mümkün deyil. Mən eşər olunur ki, vaxt bitir, mən hörmətli edirəm moderatorumuzun tərəfinə. Təbii ki, çox şey deyilmədi hələ, əminəm ki, suallarınız olacaq. Təşəkkür edirik mənim ki, rektorumuza ətrafı cavab verdiyi üçün. İkinci tezisə keçirik. İkinci tezisimiz, Azərbaycanda yeni siyasi mühitin və ictimai münasibətlərin qurulmasında sağ və sol nə vəd edir? Yeni siyasi mühit nədir, niyə yarandı və niyə bu mühitdə etirazlar siyasi qüvvələrin, partiyaların iştirakı olmadan baş verir? İlk növbədə indiki situasiyanın, o cümlədən dünyada necə deyərlər, inqilabi çıxışlar, yüksəlişlər, tırnaqçı xəlasında yüksəlməsin, hamısı yenə də neoliberal böhranla bağlıdır. Yəni, kapitalist sisteminin böhranı ilə bağlıdır. Hətta o yerlərdə ki, biz onları görmək istəmirik, məsələn, Tunisdə, Misirdə, yaxud bizim İsmayıllımızda, bu da həmin səbəblərlə bağlıdır. Sadəcə, indi uzun müddət mərkəzi kapitalist ölkələri özlərinin sərmayələrini, zavodlarını, fabriklərini, o zavod fabrikləri ki, hərbi ilə əlaqədar deyil, yeni texnologiyalarına əlaqədar deyil, yüngül sənayi ilə əlaqədardır, xıda maşın qayırmayına əlaqədardır, onları əyalətlərə köçürdülər və neoliberal resiplərlə bu sərmayələr axıb ola gələndə həmin ölkələrdə fikirləşirlər ki, iş yerləri açılır, hər şey əli olacaqdır. Baxdı, çox qəşəng bir film var, Mickey Mouse Haiti-yə gedir, cəmsi 25 dəqiqəlikdir. Orada göstərir ki, Disney-in açdığı zavallı fabrikdə köynəklər dikib əvəzində 3 sent alan Haiti-li fəhlələr palçıqdan köyə düzəldib yiyirlər və üzlərini gizlədirlər danışanda ki, bir də bizi yenə işdən qovarlar və dua edirlər Disney-ə ki, yaxşı bu iş yerlərini bizə açıldı. Yəni, bu həmin o neoliberal resiplərin artıq gəlib o son nəqdəyə çatdığı vaxt üzə çıxan mənzərədir və bu mənzərə istərsəmə direnişlə nəticələnməli idi. Mən Avropada inqilaba inanmıram, mən Amerikada inqilaba inanmıram, mən periferik kapitalist ölkələrində inqilaba inanıram. Ona görə ki, Avropada, hətta deyək ki, keçən il fevralında İspaniyada 1 milyondan çox adam eyni vaxtda meydana çıxdı. Yaxud keçən il noyabrında 32 bütün Avropa Birliyi ölkələrinin hamısında işğal mitingləri milyonlarla adam yığdı. Bunların hamı heç birindən heç nə gözləmir. Ona görə ki, onlar yalnız və yalnız sosial tələblərlə çıxış edirlər. Və onlar kapitalizmə uyğunlaşıb yaşamağa razıdırlar. Çünki periferiya kapitalizm ölkələri var. Həmişə oradan nəsə pul axacaq. Və onların hakimiyyətləri heç vaxt qoymayacaq ki, mərkəzi kapitalizm ölkələrində yaşayanlar acından ölsünlər. Və məcbur olub Chiapas'da Marcos'un rəhbərliyi altında Hindular kimi üsyana qalxsınlar, yaxud Hindistanda Orissa fəhlələri kimi aclıq qiyamlarına qalxsınlar. Bunlar olmayacaq, həmişə onlara güzəşt olacaq. Və çox qəribədir ki, eyni ilə 17-ci il senarisi get-gedə təkrarlanmaq ehtimalı çoxdur. Çünki o vaxtda Marx'ın təliminin ziddini olaraq hakimiyyət inqilabı yerdə baş verdi ki, zəif əlqə idi. Eləcə də hal-hazırda
yenə də ümid periferiya ölkələrindədir. Və periferiya ölkələrinin də periferiyasındadır. Məsələn, söhbət Azərbaycandan gedirsə, Bakıya ümid bəsləməyin. Söhbət Azərbaycandan gedirsə, yenə söhbət periferiyadan gedəcək. Bakıda yadlaşma, eyni zamanda nə olur olsun, bitkə çörək tapın, başqasını məni istismar edirlər, mən də özüm kimisini istismar edeyim. Eyni o gündə, həftədə 7 gün, gündə 12 saat işləyim, evimə çörək aparım deyən fəhlələr, işçilər, tacirlər, tamamilə həmkarlar itfaqlarından məhrum, heç var birləşə bilməyəcək. Kapitalizmin gətirdiyi yadlaşma ilə bir-birindən tamamilə uzaqlaşmış bu insanlar heç vaxt toplaşa bilməyəcəklər. Ancaq o yerlərdə ki, hələ icma münasibətləri qalıb, oralarda müəyyən şeylər və daha doğrusu çox şeylər mümkündür. Və eyni zamanda, yaxşı, əgər belədirsə, niyə inqilab baş vermir? Bu artıq Lenin triadasıdır. Ümumiyyətlə, Lenin qədər heç kəs yəqin ki, inqilabın şərtlərini daha dəqiq xarakterizə eləməyib. İstəyir May bayramı ilə bağlı məqaləsində, istəyir Alman sosial demokratiyasının İflası məqaləsində, yəni obyektiv və subyektiv şərtlər. Obyektiv şərt odur ki, yuxarılar bacarmırlar, aşağılar istəmirlər, kütlələr aktivliyi artır. Bunların üçü də bizdə var. Ancaq bizdə subyektiv şərtlər yoxdur. Subyektiv şərtlər isə odur ki, siyasi subyekt olmalıdır, sosial subyekt olmalıdır. Sosial subyekt işlək edəcək kütlələrdir. Siyasi subyekt isə təlimdir, avanqatdır. Təlim yaranmalıdır. Daha yaxşı olar ki, elmi təlim olsun. Həmin təlimin olmamağının bir səbəbi də odur ki, təlimin yaranması bəla vasitə təhsil səviyyəsi ilə, informasiyanın mükəmməlliyi səviyyəsi ilə bağlıdır. Bizdə isə məşhur balonka ilə, balonya sistemi ilə təhsil nə qədər qoyublar, görürük. Bizdə o şeyləri əmtəyə çeviriblər ki, mən hələ işçi qüvvəsini demirəm, onları əmtəyə çevirmək olmazdır. Sağlamlığı əmtəyə çeviriblər, təhsilə əmtəyə çeviriblər. Və ya bu deyil kapitalizm, məhz kapitalizm budur. Bizdə musiqini əmtəyə çevirirlər, bizdə mədəniyyəti əyləncəyə çeviriblər. Və bütün bunların hamısı məhz sosial subyektin, siyasi subyektin formalaşmasının qarşısını alır. Səviyyə nə qədər aşağı düşürsə, təlim yolu da gec formalaşacaq. Səviyyə nə qədər aşağı düşürsə, eyni zamanda partiyalar çalışacaq ki, bizə sistemi dəyişmək nəyə lazım? Uyğunlaşa bir dəyər yaşayaq. Ona görə partiyalarsız və təşkilatlarsız baş verir. Mən elə bildim, hələ vaxtım var. Yəni, bir daha təkrarlamaq istəyirəm. Bizdə inqilabın obyektiv şərtləri yetişib. Yuxarılar bacarmır, aşağılar istəmir, sosial aktivlik artır. Bizdə inqilabın subyektiv şərtlərində sosial subyekt var. Sosial subyekt əyalətlərdir. Yəni, atomlaşmamış, fragmentarlaşmamış, elə icma münasibətləri qalmış və eyni zamanda kapitalizmin bütün ləzzətini üzərində hiss eləmiş. Məsələn, İsmayıllılar, onlar nədən şikayət edirlər? Torpaq özəlləşdirilib, bunu anladıq. Eyni zamanda hövzələr özəlləşdirilib, otlaqlar özəlləşdirilib. Və bir də ki, bir şeyə də qeyd eləmək istəyərdim, vaxt var mı bir dəqiqə də olsa? Burada daha çox proletariat rol oynamayacaq, burada daha çox kəndli, daha doğrusu sinifsizləşmiş kəndli rol oynayacaqdır. Ümumiyyətlə, bütün inqilablarda bir qayda olaraq kəndlilər inqilabı aparırlar. Deyəcəksə, 17-ci il proletariat, 17-ci ildə sosial, subyekt rolunda iştirak edən kütlənin böyük əksəriyyəti Birinci Dünya müharibəsinin öz evindən ayırıb gətirib matros elədiyi, əskər elədiyi kəndlilər idi. Yenə hətta orada da, yaxud vətəndaş müharibəsində başlayandan sonra 18-22-ci illər proletariyyatın ən yaxşı kadrları məhv oldu getdi, yenə də kəndlidə qaldı. Düzdür, bu oyla nəticələrindir ki, 37-ci ilin termidoru oldu. Yəni, buna heç vaxt qazandırmaq olmaz. Amma eyni zamanda yenə də kəndli qabağa düşdü. Götürür yerdə Azərbaycan əyalətlərini. Bilinsin, bu dəqiqə Bakının özündə o qədər sinfi xüsusiyyətini itirmiş kəndlilər, məcburla gəlmiş deyirlər. Rayonlarda, məsələn götürür İsmayıllı, kənddə yaşayan kəndli adlandırır, amma rayon mərkəzində nəyə görəsə yox. Halbuki onun da bütün dolaşıqı həyat yəni sahəsindən, kənddə əkilmiş meyvələri gətirib burada satılmasından gedir. Yəni, bu da kəndlidir. Ziyalılar isə təbəqə deyil, ziyalı həyat tərzidir. Ziyalıların rəhbərliyi altında hazırlanmış hansısa
konkret proqram əsasında həmin sosial subyektlərin aktivləşdirilməsi ilə baş verəcək. Bizdə həmin siyasi subyekt olmadığından biz dözməyə, uduzmağa və hətta inqilab olacaqsa onun əks inqilabla nəticələnməsi ilə bölməyə məhkum olur. O ki, qaldı Azərbaycanda kapitalizm inkişafına 19-cu, 20-ci əsrin əvvəlində Azərbaycanda kapitalizm mütərəqqi xarakter daşıyırdı, elmə kömək edirdi, elm, təhsil inkişaf edirdi, ziyanlar formalaşırdı. Yenə də intellektuallar yox, ziyanlar. Və ziyanlar bilirsinizlər, nəyə formalaşırdı? Necə ki, Rusiyada, necə ki, Türkiyədə, necə ki, İranda. Ona görə ki, orada vətəndaş cəmiyyəti yox idi. Karl Marx vətəndaş cəmiyyəti çox qəşəng xarakterizləyir. Bu vətəndaşların cəmiyyəti deyil. Bu hüquqi olan adamların, hüquqi olan ancaq vətəndaş olmaq istəməyən adamların cəmiyyətidir. Yəni bunu ona görə mən həmişə vətəndaş cəmiyyəti sözünü dırnaq çıxarasında işlədim. Əgər hakimiyyət öz polisi vasitəsilə insanları aralıq edirsə, vətəndaş cəmiyyəti vasitəsilə sadəcə nəzarət edir. Bu bir. Və hal-hazırki kapitalizm 20-ci əsrin əvvəlindəki kapitalizmdən fərqli olaraq bütün mütərəqqi xüsusiyyətlərini itiribdir. Yenə də gördüyümüz hər sahədə deqradasiya və o cümlədən ziyalıların geçirilməsi. Ona görə də kimsə hətta indiki dövrdə də gözünə optimist eynək taxıb, hər şeyin çox tez baş verəcəyini gözləyirsə, yox. Vəziyyət çox uzun mübarizə tələb edir və bu mübarizə ilk növbədə nəzəri ideoloji mübarizə, sonra təşkilat mübarizəsidir, o vaxtda isə üçüncü hissədir. Bəli, yuxarılar, aşağılar çox məşhur qarşılaşdırmadır və doğrudan da zamanına görə belə deyək də, çox təsir edici bir şüarədir. Amma yenə də təsir yadaş olmadığı üçün biz anlayış olaraq orada qalmışıq. Biz hələ deyə bilirik ki, yuxarılar, aşağılar var, yuxarılar bacarmır, aşağılar istəməyəcək, əsas belə bir şey. Yeri gəlmişkir, Lenin özü bunu tezliklə anladı və mənim müddət ərzində, çünki o anlayışlarla idarə etməyə başlayanda, düzdür, vətəndaş müharibəsinin də fəsadları var idi, amma o siyasət ki, yürüdürməyə başladı, tezliklə acılığa gətirdi ölkəni. Proda Zvezda, Vayerni Komünizm, o tarixi, bilməm, nələrdə dərdilən okursuz, biz vaxtını məktəbdə, üniversitədə imtihan verilə gəlmiş. Amma unutulmuş kimi mövzular, amma mütləq mütəli eləyim o hissəni. Proda Zvezda, Vayerni Komünizm deyilən bir dör vardı. Yəni, sadəcə, əvvəzə dənilmədə, kəndidən alıqla, taxılıqla, hər şey ki, dövlət ehtiyacları üçün. Axırıcı Aşırın filmində qısa bir epizodları var ondan da. Amma gördülər ki, alınmır, getmir bu. Üsyanlar var, acıqlar var, əhali qırılır, narazılar, Qazaqlar oradan qalxır, Ukraynada oradan əhali qalxır, Asiya idarə olmaz, hala gəlir, Qafqazlarda. Lenin çevik adam. Yəni, Lenin yəni ideoloji baxımdan belə qapanmış adam deyil. Lenin çevik adam, gördük ki, alınmır, nə yürüdür, nə? Nova ekonomistiya polisi, yeni iqtisadi siyasət. Nə idi, nə? Özəlləşdirmə. Torpaq qaytarılır həqiqətən sahibinə, o qazanır, mənim hissəsini dövlətə verir, vergi olaraq, ya natura ilə, ya da hələ ki, pul təsərrüfatı çox da inkişaf etməmişdi o Sovetdə, əsasən natura ilə verirdilər, məhsulun bir hissəsində. Bir hissəsi qalırdı, xeyl hissəsi qalırdı, mağarası qalırdı, məhsulu qalırdı, varlanırdı kəndi. Və Lenin o zaman nə demişdi, belə bir şuar vardı, Nismet komandovat Serebnyakom. O məşhur şuarda, Malvurdanca oturuşun tərcüməsi var mı? İsmet komandası. Demək istədiyim odur ki, Lenin anladı ki, aşağılar, yuxarılar çox sərt bölgü, tam mənzərəni vermir. Bugün çox danışılan orta təbəqə əslində cəmiyyətin keyfiyyəti orta təbəqədən bilinir. Çünki çox varlı, ona heç nə ehtiyac yoxdur. O iş hökumətə də sahibək gəzdir, gözü üçün dünyanın planı. O məcəş, tüfeyli həyatda sürə bilər, pul olur. Çox kasıb başqa səbəbdən siyasətlə maraqlana bilmir, ya savadı çatmır vaxtında oxumayıb çünki pul olmayıb, ya səhhəti imkan vermir, ya bəlkə vaxtı yoxdur çünki 5 qəpik qazanmaq üçün səhərdən axşama kimi işləyir. Amma orta tərəfə, hansının ki asudə vaxtı var. Ta qədimlərdən, demokratiya bu tarixşünaslıqda az əhəmiyyət verilən məsələdir. Asudə vaxt, cəmiyyətin demokratiya hazırlığına görə asudə vaxtın ki necə keçirildiyinə bax. Meydana yarışmaq üçün azad, asudə vaxt olun. Yəni, təsərrüfatdan, istehsalatdan ayrılmış bir vaxt ki, sən onu həm şəxsi həyata həsr edə bilirsən, həm ictimai həyata həsr edə bilirsən. Əgər insan səhərdən axşama kimi pul qazanmaq üçün işləməli olursa, nasıl da vaxtı yoxdur, deməli, onun siyasəti vaxtı olmayacaq, şəxsi həyata da vaxtı olmayacaq, təhsilə də vaxtı olmayacaq.
O vaxt məhz orta təbəqədə olur. Odur gerçək siyasi təfəkkürün daşıyıcısı, odur siyasətinə maraqlanan, odur səsinin sayılmasını istəyən, odur əsas vergi ödəyən, odur ölkənin sahibi. Çünki mülkiyyətçidir. Kimdir orta təbəqə? Kiçik sahibkar, nisbətən orta sahibkar və sahibkar da olmasa, amma müxtəlif istər dövlət, istər özəl fondlardan məvacib alan intellektuallar, nəsə bax bu, orta həyat tərzi sürən bir zümrə. Azərbaycanda olmuyor bir şey uzun müddət. Bugün yaranır. Çox kövrəkdir, vergorsuzdur. Bəli, etiraf edək, sabada arzuladığımız kimi deyil. Amma həyatı anlayır, nə istədiyini yaxud başa düşür, vəziyyətdən narazıdır, heç bir farkə inamı yoxdur, nə müxalifətə, nə iqtidara. Amma yavaş-yavaş özünü sahib hissətməyə başlayır. Yəni, istəyir, onu da bir sözü keçsin. Onlar o partiyalarda cəmləşin. Əslində, partiyanın rolu cəmatı küçəyə çıxarmaq deyil. Bizi bu, bizim üçün sualımızdır, yəni, davranışıq. Amma, yəni, partiyaların rolu nədir? Partiya çevrənin təmsilçiliyidir. Məsələn, sol partiya dediyiniz, sosial demokratlar, sosialistlər, yəni, orada öz bölgüsü var. Sol partiyanın çevrəsi həmkarlar təşkilatıdır. Ölkədəki sol partiyaların durumuna baxmaq üçün partiyaların ofislərinə getməyin, onlardan danışmaya gedir, həmkarların vəziyyətinə baxdırmaq. Həmkar yoxdursa, sol partiyası yoxdur. Birilər oturacaq, sol partiya altında bir ofis burası oturacaq. Amma həmkarlar yoxdursa, deməli, çevrə də yoxdur, deməli, seçici də yoxdur, deməli, sosial sifariş də yoxdur. Yəni, sol onların anlamı da yox. Sağın da durumu ondan heç də yaxşı deyil. Sağın çevrəsi sahibkardır. İlk öncə, kiçik sahibkar. Böyük mağnatlar, oligarxlar, onlar kimi partiyaya maraqlanır. Onlar hər bir hökumətdən anlaşılır. Solçu ilə də anlaşılırlar, sağçı ilə də. Onlar məncə, partiyalarla bir şey yox. Bax, o, kövrək təbəqə ki var. Kiçik sahibkar, çünki sabahının zəmanətini istəyən, özəl mülkiyyətin tapılmazlığını istəyən, müqavilə azadlığının təminatını istəyən, vərəsəlik hüququnun təminatını istəyən, ödədiyi vergilərin, çünki o asan qazanmır o, ödədiyi vergilərin sonradan ona sosial xidmətlər şəkildə qayıtmasını istəyən, baxıram, mən vergi ödürəm bu tikdiyi yoluna bax, mən vergi ödürəm, gəlmişəm xəstəxanaya, bunun xəstəxanasına bax. Uşağımı məhkəmə aparıram, məktəbə aparıram, məktəbə aparıram, məktəbə bax. Adam sual verir, mən nəyə ödürəm bu vergiyi? Yenə deyirəm, varlısı laf qarışdı o qədər. Varlısı xaricdə malcalar, varlısı xaricdə... Bax, orada burada pul qazanan, qazanan və bura pulu ödəyən bu sualları verməyə başlayıram. Bax, sağın da durumu buna görə bəlli olur. Biz kiçik sahibkarın durumuna baxın, sağın nə durumda olacağını anlayacaqsınız. Sağçılarla danışmaya ehtiyac yox. Ona görə, bax, bu proseslər, partiyalar bu prosesləri rəhbərlik edə bilmir. Hazırdırlar. Bəzilərin daha çox, bəzilərin daha az, amma var, adamlar var, tanıyırsınız bir çox, yəni intellektual potensiallar var, düzdür, bir xeyrisi partiyadan uzaqlaşırlar, kimsə təqiblərin nəticəsində, kimsə nisbətən rahat pul qazanmaq üçün, amma hər halda çevrədədirlər, yəni onlar asanlıqla yenidən qruplaşa bilirlər. Amma o partiyanın təmsil etdiyi mənafə qrupları hələ ki formalaşmayıb deyə, partiyalar heç bir şeyə rəhbər edə bilmirlər, öndə gedə bilmirlər, yol göstərə bilmirlər. Prosesi yönləndirə bilmirlər. Ona görə bu proseslər sporadik keçir, xaotik keçir və sosial şəbəkələr sadəcə buna təşkilatlanma görüntüsü gətirir. Çünki sosial şəbəkələrdəki yazışma, sosial şəbəkələrdəki xəbərləşmə, məlumatlaşma, bəli, bu təşkilatlanmanın çox vacib ünsürləridir. Ona görə sosial şəbəkələrdə bu təşkilatlanma görüntüsü var. Məsələn, onun üçün var, super bir şey, artıq partiyalar yaratılmıyor. Gənclər sosial şəbəkələrdə yazışdı, xeyli öncədən hazırlandı və issue-based, necə ingilislər demiş ki, yəni konkret, çox həssas məsələyə həsr olunmuş bir məsələ və orada elə adamlar çıxdı ki, mən Facebookda da yazmışdım, yəni çox yaxşı maaş alanlar şirkətlərdə, kiçik məmurlar, ofis işləri, yəni onlar belə sizə deyim, ənənəvi miting auditoriyası deyildilər, ona gəlmişdilər.
Yəni belə olanda bu bugünün mənzərəsi bu. Sağ sol deyəndə mən ilk öncə onu həmişə demişəm bunu yəni ki axıda olanlar təsdiqləyir. Azərbaycanın sağlam və güclü sol partiyalara ehtiyacı var. Eləcə də sağ. Çünki bunlar bir-birini əvəzləyərək, yarışaraq hakimiyyətdə gəlib bir-birini əvəzləməlidir. Ancaq sol olacaqsa, yəni, bunun axırı, yəni, girəcək dərin böhrana. Ancaq sağ olacaqsa, yenə bir başqa bir dərin böhrana girəcək, fərqli səbəblərdən amma. Bu proseslərdə sağın və solun rolu onda ola bilər ki, yenə deyirəm, bu çevrənin içində məlumatlaşmanı təşkil etmək. Və mən sizə bir şey deyim. Əslində, dəziz solcu dostlar, bilmirəm, hər nədə qədər desəm, qərəzi çıxacaq açıq. Şansım yox, amma deyim. Özəl ölkət inkişaf etməsə, sahibkarlıq inkişaf etməsə, yəni sağın çevrəsi inkişaf etməsə, solun çevrəsi inkişaf edə bilməyəcək. Çünki kim açır iş yerlərini? Sahibkarlıq. Kim pozur işçi hüquqlarını? Sahibkarlıq. Sahibkar iş yerini açır, sonra pozanda işçi həmkarlar yaradır. Amma həmkarların yaradılması üçün nə lazımdır? Toplaşmaq azadlığı, birləşmə azadlığı, ifadə azadlığı, məhkəmə müstəqilliyi. Yəni həmin o təsisat yaddaşı ki, mən ilk çıxışımda bunu dedim. Bunlar olmasa, həmkarlar təşkilatı yaranmaq bilməyəcək, işçilərin hüquqlarını müdafiə edə bilməyəcək və dövlət də onun əvəzində əmək müfəttişliyi fason bir qondarma bir təşkilat yaradır. O gəlir, daha çox sahibkarı sıxır, nəinki işçinin hüququnu müdafiə edir. Qabilə bir qəribə mənzərə yaranır. Potensial yeni xalq hərəkatının təşkilində sağ və sol qüvvələri müttəfiqliyinə münasibətiniz. Dəyişiklikdən öncə və keçid dövrünün ərəsində bu tendensiyanın sağ və sol şərhi. İndi elə dövrdə yaşayırıq ki, hər şey, hər an tamamilə dəyişə bilər. Necə ki, 17-ci ilin yanvarında Lenin İsviçrə sosial-demokratlarına deyirdi ki, inqilabı görmək bizim nəslimizə qismət olmayacaq. Fevralda inqilab oldu. Bu isə ondan xəbər verir ki, fevral inqilabı da heç bir siyasi partiyanın iştirakı olmadan baş vermişdi. Yəni bu nöqtəyi nəzərdən Azərbaycanda hadisələr elə gedə bilər ki, heç bir partiyaya heç ehtiyac da olmasa, necə ki, indiyə kimi ehtiyacı olmayıbdır. Ancaq ondan sonraki saatı böyük problemdir. Məsələn, şübhə eləmirəm ki, Tunis hadisələrini xalq başlamışdır. Şübhə eləmirəm ki, Misir hadisələrini xalq başlamışdır. Ancaq bunların hər biri inqilab, əks inqilabla nəticələndi. Və Liviya kimi yüksək inkişaf etmiş ölkəni orta əsrlərin qaranlığına daşıtdılar. Bu isə ondan xəbər verir ki, həmin spontan hərəkatlar mütləq lidersiz, avanqatsız, təşkilatsız, ideologiyasız, yalnız və yalnız xalqın enerjisini nahaq yerə və sonra onun özünə qarşı yönəldilməsi ilə nəticələnəcək. Yeganə nəticə yalnız bu olacaq və bunun gətirdiyi uzun müddətli depressiya olacaq. Bir dəfə Yanuş Pişmanovski, Dörd Tankçı və İt əsərinin müəllifi yazmışdı ki, inqilablar kralların başını onların bədənlərindən ayıra bilir, ancaq bir afiçiyatla bacara bilmir. Necə ki, Tunis hadisələrində Məhəmməd Bəzizi yalnız ona görə özünü yandırmışdı ki, qadın polis onu təhqir edəmişdi. Üstündən 2 il keçib, həmin qadın polis yenə də polisdə işləyir. Göründüyü kimi heç nə dəyişmir. Və bizim özümüzün də tarixində buna çox yaxşı misallar var. Eyni zamanda necə təşkilatlanmaq, nə etmək, bunun özünün də olduqca böyük misalları var, böyük təcrübəmiz var. Bəli, məhz bizim təcrübəmiz var. Məsələn, bəzən eşidirik çox populyar bir tezis ki, Azərbaycanda ümumiyyətlə sol olmayıb, Azərbaycanda ümumiyyətlə fərli başlı kapitalizm olmayıb. 20-ci əsrin əvvəlinə baxaq, 1902-ci il. Rusiya, 1903-cü il Rusiya İmperiyasının canıb ərazilərində ilk dəfə olaraq ümumi tətil Bakıda keçirilir. Bu dəqiqə Azərbaycanda onun 5%-i də yoxdur. Söhbət 1904-cü ilin dekabrında gedir. Bir illik mübarizənin kollektiv, mütəşəkkil, ideoloji, ideologiya ilə silahlanmış adamları və yanımıza salaq ki, bax, internet yox idi, qəzetlər yox idi, insanlar savadsız idi, hərəsi bir dildə danışırdı. Eyni zamanda qalib gəldilər. Yalnız ona görə ki, bir yerdə idilər. Niyə məğlub oldular, əgər qalib gəlmişdilərsə? Bu da qəşəri sualdır. Ona görə ki, 1905-ci ilin yanvarın ilk günlərindən fəhlələr çıxasıydılar 8 saatlik iş gününə və hətta tətil günlərinin pulları da onlara ödənəsi idi. 1905-ci ilin yanvarın axırında Erməni-Azərbaycan qırğını başladı. Bu
günümüzə qayıdaq. İsmail hadisələr, Neftçala hadisələr, hər şey yüksələn xətlə gedir və ədəbi də yox. Ədəbiyyat ətrafı bir məsələ ola biləcək kitabı gündəmə salırlar, hər cür vəclə gündəmdən çıxmağa qoymurlar, nə olur olsun, hətta ağlını 30 il əvvəl itirmişləri də çıxarırlar, deyirlər ki, Əkrəm Əylisdə ağlını itirib, nə olur olsun, gündəmdə qalmalıdır. Sonra bir balaca mənasız peşqaları qurban verməklə gündəm yenə də dəyişilməməlidir, budur. Və bundan xəbər verir ki, mübarizə aparmaq istəyənlər, ona qol qoyanlar, bunların hamısına hazır olmalıdırlar. Onların qabaqlarında fıra yerlər deyil. Onların qabaqlarında elə qüvvədir ki, onlar Azərbaycanda, fərq yoxdur, bütün MDB məkanında, bütün Şərqi Avropada siyasi şuur yalnız hakimiyyətdəkilərdə inkişaf edibdir. Aşağılarda yox, bizlərdə yox. Və onların siyasi şuurları ilə ən mənasız politexnoloji duyuqla ölkənin bütün gündəmini dəyişirlər və dəyişiləni dəyişilməyə qoymurlar. Batır nədən xəbər verir? Bundan xəbər verir ki, onların qarşısında dayanan, onlara təpər göstərmək istəyən qüvvələr bir təşkilat kimi də, bir intellektual kimi də olduqca zəifdirlər. Çünki öz əlləndə heç vaxt işləməyiblər, çünki oxumayıblar, çünki ideologiyaya getməyiblər və s. və ilaxır. Bu təşkilat məsələ. Sol. Təbii ki, əmkarlar təşkilatı olmalı. Mən bunu müşahidə kimi deyirəm. Ona görə ki, mən siyasi lider deyiləm. Mənim təşkilatım yoxdur, mənim partiyam yoxdur. Çünki mən bilirəm ki, mən bunları yaradacaq gücdə deyiləm. Çünki mənim potensialım buna çatmır. Mən praktik deyiləm. Ancaq eyni zamanda bir müşahidə kimi, bir nəzəriyyə kimi mən görürəm, nələr çatışmır. Və bunu görmək üçün dahi olmaq lazım deyil. Bunlar hamısı hazır keçirilmiş yollardır. Məsələn, Qəbələdə bizim solçu danışlarımız var, işsizdirlər. Onlar deyirlər, biz işsizlər həmkarlar təşkilatı yaradacaq. Bəhələ, əla iddiyadır. Nəyi ki işləyənlər işsizlər də yarada bilər? Həmkarlar təşkilatlarından başlayır, bəli. Və ən qəribə olur ki, xüsusilə sağçılar arasında belə fikir var ki, Axırıncı Azadlıq Radiosunda iştirak elədiyim debatda var idi. Ümumiyyətlə, həmkarlar təşkilatı nədir, ümumiyyətlə, nəyə lazım, sovetin qalığıdır, elə deyil. Biz deyə bilər ki, həmkarlar təşkilatı təkcə fəhlələrdə olmalıdır, yazıçıların da olmalıdır. Taksi şoförlərinin də olmalıdır, yergəndə işsizlərin də olmalıdır. Lenin dərni, nizam insanlı, ideologiyalı və heç vaxt yolundan dönməyən adamlardan ibarət partiya yaratdı. Bəzən deyilər, Yezuitlər ordeni. Olsun. Əsas odur ki, burada əqidə onun yolunda çalışan adamların konkret nəticəyə gəlməkdir, qalib gəlməkdir. Plus, bir daha həm eserlə bağlı bir misala qayıtmaq istəyirəm. Çox maraqlı bir macar marksisti var, Tamaş Kraus. Bu yaxınlarda Moskvada leksiyada o dedi, misal gətirir, deyil, 1980-ların axırında Şərqi Avropada və SSR-də fəhlələr niyə öz zavodlarını qorumadılar? Çox məntiq bir sualdır. Niyə kapitalizmin girdabına getdilər? O, Cem Qaraca demiş ki, mindik bir əlamətə gedirik, qiyaməti özdə oynaya-oynaya gedirik. Niyə getdilər? Yalnız ona görə getdilər ki, SSR-də ictimai mülkiyyət yox idi. SSR-də dövlət mülkiyyəti var idi. Kapitalist niyə son tikəsini də qorumaq üçün canını verir? Ancaq fəhlə zavodunu vermədi, çünki onun deyil idi. Başqa misal, niyə İsmaillar, İsmaillıda, İvanovka, orada ictimai mülkiyyət idi. Niyə onlar kolxozlarını vermək istəmədilər? Çünki hər birini idi. Esirin ən böyük səhvlərindən biri buydu. Bax, nə ki, Lenin bunu demişdi. Lenin daha bir dahili idi ondaydı. Ki, sosializmə keçiddə də, sosializmdə də çox uqlandı mülkiyyət olmalıdır. Fərdi mülkiyyət, şəxsi yox. Dövlət mülkiyyəti, ictimai mülkiyyət. Esirdə o yox idi. Ona görə fəhlələr bu cür oynaya-oynaya cəhənnəmə getməyə razı oldular. Solçularla salçıların əməkdaşlığı mümkün deyil. Mənə deyir ki, bunların həyatında... Mən sosial demokratları nəzərdə tutmuram. Sosial demokratlar kapitalizmin əleyhinə bilmirəm necədir, onlar çox qəşəng uyğunlaşıb yaşayırlar. Söhbət radikal soldan gedir. Ona deyir ki, burada strateji fərqlər var. Taktiki fərqlər isə bir-birini aldatmaqdır ki, kim kimə badalaq gələcək, kim kimdən istifadə edəcək. Sonun tarixində bu cür misallar çox olub, istər islamçılarla, istər sağçılarla və hər dəfədə solçular uduzub. Niyə? Çünki Andrew Barbis'in bir sözü var, deyir, ikinci solçu olur, bir, heç bir hiləgərliyi olmayan, bir də çox hiləgər olur. Və heç bir hiləgərliyi olmayan solçular olduqca çoxdur, ümumi solçuların kontekstində. Ancaq onlar mütləq uduzacaqlar. Həm də ki, bir-birini aldatmaq üçün nəyə lazımdır? Biz burada neoliberal reseptlərin əleyhinə getməkdən danışırıq. Ancaq salçılar məhz həmin neoliberal reseptlərin yenidən davam etdirilməsi üçün çalışırlar.
Elə indidən makiavelizm eləmədən, yəni ki, bunu açıq demək daha yaxşı. Bu mənim baxışımdır, mən fərd kimi bunu deyirəm. Elə bir fərd kimi ki, mənim üçün yerə gələndə ən ideal həyat tərzi selicil həyat tərzidir. Getmək, oturmaq, oxumaq, yazmaq, fikirləşmək. Ancaq bir müşahidə kimi deyirəm ki, əgər özünü həqiqi soladlandıranlar, salçılarla ünsiyyətə gedəcəklərsə, bu onlar üçün, onlar üçün, salçılar üçün yox, sondur. Sağ və son müttəfiqliyi yəqin ki, ideoloji baxımdan təbii ki, mümkün deyil. Müttəfiqlikdən də mümkündür, yəni burada çox sərt yoxdur. Amma əməkdaşlıq mümkündür, yarışma mümkündür, karşılıqlı hükümət mümkündür, əvəzləmə mümkündür, bir-birinin müqavimətə olması mümkündür. Yəni, bu ölkəni mənəni idarə etmək üçün nə lazımdırsa mümkün. Radikallarla işim yoxdur. Radikal soluna, radikal sağ yeri yaxşı, çox çox yaxşı müttəfiq ola bilir. Nasıl Almaniyası ilə Stalin dövründə keçdiyi vaxtında biri radikal sağ, biri radikal sol. Bəşə çək şəhb edirlər, bir-birinlə silahlandırırlar və s. Bugün də biliyorsan ki, hansısa bir zoraki tədbirlərdə artıq globalistlər məsələn olur. Yəni, mümkündür. Ancaq ortadakılar, yəni sol mərkəz, sağ mərkəz deyilən bir şeydir. Hansılar ki, inkişaf etmiş ölkələrin nüvəsini təşkil edir. Çox mümkün. Əslində, mübahisə də bir əməkdaşlıqdır. Yeri gəlmişkən sizə deyil. Yəni, fikir mübahisə. Yəni, sol qapanacaqsa və sağ qapanacaqsa, orqətdə ki, heç bir əməkdaşlıq olabilməz. Amma əgər solla sağ, bu çox kövrək bir adımdır. Mən alqışlıram dində təşkilatına görə, sizə də təşkil edirək ki, bildir, gəlmişsiniz. Bu çox kövrək ilkin adımdır. Bunun sonrası nə olacaq, hələ bunu demək tezdir. Amma bax, beləcə oturub, hətta qızğı mübahisə etmək də əməkdaşlıqdır. Bu bir-birini tanıma deməkdir. Belə bir mübahisədən böyüklər çıxa bilər, qıla bilər. Amma o anlayışla ilk başlasaq ki, mümkün deyil. Yəni, Stalinin represiyaları dönəmində belə üç dalga olmuşdu da, bunlara belə deyilir. Yəni, birinci dalgada vurulanlara pravoye uklanisti deyirdilər. Sağdan yayınanlar, yəni belə doğru yol var. Bunlar işte sağdan aralanmışdırlar. Bunlar sağdan yayınan, pravoye uklanisti. Birinci dalga bunları vurdu. Sonra Levi Uklanisti, yəni artıq bir yer gəlmişkən, ən böyük zərbə ilə kommunistlərin özünə dəkdirirdi. Stalin belə də kommunist başivik partiyasının belə süz mümkürdü, əgər belə deyilsə. Ən böyük zərbə olan dəyil. Levi Uklanisti, yəni onlar soldan yayınlanırlar. Üçüncü dalda, o çox qəlbi, yəni bilərək danışır, amma insan tarihləndir. Yüz minlər, milyonlar adam. Sanilayevşiyisi. Üçüncü dalga bunları vurdu. Yəni, belə hələ yol seçməyənlər. Mən istəmirəm ki, bizim ölkə hansı, təbii ki, o miqyası iştahı olası deyil. Amma nəsə ona bir bənzər bir təcrübə yaşamışsın ki, biz ideoloji damlalara görə bir-birimizə yer göstərik. İdeoloji fərqlərimizə görə bir-birimizi nədənsə məhrum edək. Bu olmamalı mədəni ölkədə və demokratiyanın hüquq üstünlüyünün bütün təhsilatları ilə birgə öz çalışmasının əsas məqsəd deməzdir bana, sosioloji baxımdan məqsəd deməyə doğru çıxmaz. Amma nəticəsi odur ki, sol və sağ mədəni şəkildə yarışır və onlar çevrələri inkişaf edir. Və onlar iqtidarda olduğu dönəmlərdə öz siyasətləri ilə ölkələrin daha bir böhrandan çıxarıb, o bir böhrana qədər daha inkişaf etmiş bir hala gətirir. Sonradan böhran olacaqsa, sol iqtidardan düşəcək, yaxud sağ iqtidardan düşəcək, növbəti rəqib cərəyən gələcək, ölkəni o böhrandan çıxaracaq, ta özü o böhrana düşənə gələr. Və beləcə böhrandan böhrana ölkə daha inkişaf etmiş çıxır. Bu ümumiyyəndə ölkə batırca batır, bugünkü kimi. Ona görə potensial yeni xalq hərəkatında sağ və solun yeri haqqında mən alacaq ömrəlik danışmaq. Çox erkəndir və bəlkə də bir qədər predmetsizdir. Özəlliklə, bir sağçının xalq hərəkəri haqqında tanışması nə dərəcədə inandırıcı olacaq? Sağlar
halk kategoriyalarına, kütler kategoriyalarına düşürdüler. O yoktu, o konsept yoktu. Yani haberler var, bilirler, görürler, yani adam çıkıyor ama sağın gördüğü individdir. Sağın gördüğü ferddir. O kongres şahsiyet anlamında değil, subyekt kimi, bak mülkiyetçi, vergi ödeyicisi, seçici. Yani sağın konseptleri bu. Sağ inanmıyor ki hansısa bir kolektif zeka var, bir grup çok ağırlı ve arzu eder ki vicdanlı adam gelecek, milleti ağırlığına çıkaracak. Sağ buna inanmıyor. Tarih de gösterir ki bu mümkün değil. Bunun ideoloji tartışmaları da yok. Nezeriler var, her iki taraftan Nobel mükafatı alanlar var geri gelmişken. Rational choice nezeriyesi var. Nehay nezeriye, ağırlı seçim nezeriyesi var. Bu da bir defa demiştim bana. Ama onun oradan Nobel mükafatı alanlar var. Kenneth Arrow var mesela. Darmadan neler o nezeriyesi, o da Nobel mükafatı aldı. Ne demek? Yani kolektif seçim oluyor. Yani insanlar bir araya gelip ağırlı karar verebilir. Sorucular buna inanmıyor. Sadece nalet yok. Herkes özü için daha yakışı bilir, onun ona ne lazımdır. Hiçbir hükümet, hükümet ne misin bana ne lazımdır, ben ne isteyeceğim, ne kadar isteyeceğim, nerede isteyeceğim, ne zaman isteyeceğim, neçiye isteyeceğim. Planlaştırma olur, tabii ki ben ifrat anlamıyorum, ben demem ki meçhul hükümetin müdahalesi olması, hiçbir planlaştırma olması, o derece değil. Ama konsept olarak sağ inanır ki ahıl ferttedir, kolektifte yok. Bunun hem siyasette hem pazar iktisadiyette örnekler yok. Mesela bilik, ilim inkişaf ettikçe bize birçok seçimleri kapatır. Mesela bilik o bakımdan çok avtoriter bir şey. İlim demokratik tesisat değil. İlim her defa sübutlarıyla bizi öyle bir fark karşısında koyuyor ki bizim evvelce irade azalımız olduğumuz şeyleri görür ki ya yok. Aslında ya bunu seçeceksen ya çok atmak bir hareket edeceksin. Ona göre bilik bizi bu tarafından sıkır o bakımdan. Yani şey, çok totalitar cemiyetlerin sosyal teknik ilimlere yatırımı, onların inkişaf ettirilmesinde de hiçbir tesadüf yoktu. Çünkü o ilimlerin inkişafı totalitarizme hizmetidir. Çünkü siyentist yollardan insanlara gereken bu da seçim yoktu. Bak genetika bunu değil, kibernetika bunu değil. Onun bunu değil, onlar da böyle bakıp yayılmıştı. Da bizim genlerimiz bu düzeltmiş, bize demokrasi yarışmış. Tahmin. Ağırlı seçim nezeriyesi nasıl seçim ki? Dişlerimizi yuvak mı yumuyak mı? Yani burada biz ağırlı karar kabul edilirdik. Çünkü tevabet elimiz bize deyir ki yumasan karyes olacak. Yumayabilirsen hiç kimse mecbur etmiyor ama ahmak bir karar vermiş olacağız. Ona göre dişleri yumak lazım. Ama bu karardan sonra devleti karar geldi. Böyle namen bir kol geçmiyor. Burada ağız size yardımcı olabilmektir. O boşluğu reklam doldurur. Al beni, her çok çeşitli emperyal mallar. Siyasette de değil. Belli bir hakikatler var. O hakikatler hele bir alet gibi istifade edilir. Çok da girmiyorlar ama çünkü oturuşmuş birliklerdir. Medeni cemiyetler bunun için oturuşmuş birlikler tartışmıyorlar. Siz Amerika'da bir Amerikalı siyasetçinin, o bir Amerikalı siyasetçiye insan hakları yerinde neye nezaret tutsan bir sual eşilenmez, ayıp sayılır, oturuşmuş bir ilgilenecek. Biz de soruşturduk, neye ne diyoruz o ifade azalığı diyenler? Allah ettiremeyemezsin. Ama böyle şeyler olur. Çünkü oturuşmamız cemiyetlik, bilimler arayıp oturuşmamız. Siyasette de öyle. Çıkıyorlar, seçmeni. Yani siyasette de terbiyeler ve o boşluğu doldurur. Çünkü ağırlık seçim mümkün değil. Ama demokratik tesisatlar size her derin fırsat kazandır. 4 yıldan 5 yıldan 1 şimdi hala milli yerli seçimler nezir alsanız o çıkıyor bu herhalde 2 yıldan 1'e değişir. Hoşunuza gelmeden nöbetlerine başkasını seçeceğiz. Yani o da ağırlığı karar olmayacak. Ama en azından sizin belli çıkarttığınız neticeler esaslanarak o ses edeceğiz. Tamamen böyle bir mühitte sağ ve solun rekabet, yarışma, mübahise, müzakere, birbirini iktidarda evlenme, koalisyon hükümet kurma, birbirine muhalefet olma konusunda emektaşlığına inanırım. Ve bunun da örnekleri var beden ülkelerinde. Sualları kabul edildi. Hayat edildi. Çok kısa.
siz sualınızı verirsiniz, mühazirəçilərimiz də ətraflı, amma çox onları qısa bir vaxtda cavablandırsınlar. Azərbaycanda müasir dövrdə libertarianlıq, libertarianlıq təbliğinə nə qədər ehtiyac var? Yəni, liberalizmin daha üç nöqtəsi. Bir sualım da Məhəmməd müəllimədir ki, adətən bu çox müzakirə olunur da. Məsəl üçün, müsəlmanlar deyirlər ki, əsr İslam İranda deyil. Ümumiyyətlə, sosializm praktikada harada mümkündür? Bugün sosial dövlət kimi sosialist dövlət kimi tanımlanlar niyə praktikada özündə olunda bilinir? Məsələn, siyasi fəlsəfəyə maraqlanan bütün çeşid ideologiyalardan xəbər olmalıdır, öyrənməlidir. Son özü üçün nə seçəcək, o qatında nə yaratacaq, o başqa. Amma elə mən sağcıyam deyə, mən solu oxumuram, elə şirkət yox, mən solu oxuyuram. Böyük həvəslə, böyük maraqla, fəlsəfəsində elə Marksli klassikadır da, mən müasir solu da oxuyuram. Oxumasam mümkün deyil, ümumiyyətlə mümkün, yəni mütaliə vacibdir. Ona görə, mənim məsləhətimi istəyirsə, mütləq oxuyun libertarianizmində. Amma Azərbaycanda libertarianizmin dayağı yox. Yəni, mən bir satçı kimi libertarianizmin Azərbaycanda gələcəyini görmür. Azərbaycanlar, düzdür, bu mədəniyyətdən bir argument kimi istifadə etmək siyasətdə bir mavitona çevirir. Yəni, yaxşı qarşılanmayanmış. Və mən doğru səbələm ki, bu əslində siyasətçilər mədəniyyəti az istifadə etməlidirlər. Amma bu bir müzakirədir, mən burada daha çox məruzə çəkdim, danışıram. Ancaq mənəyə gəlir, yəni öz anlaşımda. Azərbaycanın mayasında, mədəniyyətinin mayasında o, belə deyək də bu, Anglo-Sakson fəlsəfəsində bir merkantilizm mövzusu var da və məncə onların bir tarixi dönəmində də var, yəni ticarət mənim. Azərbaycan təbii ki, o hüquqi təhsilatlara malik olmadan azərbaycanlılar mənə gəlir çox pragmatik, çox çevik ticari təfəkkürə malik olan adamlardır. Nədir məsələn bizi qohumcanlı edən? Yəni, başqa millətlər qohumcanlı deyil. Yəni, belə, onda sual bu çıxır. Mehriban deyil, ailəsini sevmir, qonaqpərvər deyil. Hə? Var ama biz yedirik, görürük. Sadəcə olaraq, bizdə elə təhsilatlar tarif elə gətirib ki, məsələn, bizdə hər kəs gəncliyindən, mən bunu bildirirəm ki, məsələn, pensiya sisteminə güvənmir. Pensiya sisteminə güvənməyən adam neynəsin? Uşağını elə tərbiyə edəyir ki, o böyüyəndə və valideyində təbii ki, qocalanda uşağı ona baxsın. Xüsusilə, məsələn, qızlara daha çox tibb təhsili verirlər və müəllim təhsili verirlər. Niyə? Çünki bu işlərdə evə yaxın iş yeri tapmaq olar. Hər yer məktəb, hər yer ən azından poliklinik məktəbdir. Çox uzağa getməsin qız uşaq. Və burada olsun, sonra ananın atanın zəngi ilə gəlsin, iynəsini vursun, xörəyini pişirsinlər, və sən həyatdır. Niyə? Çünki pensiya sisteminə güvənmir. Oğlanı biraz uzağa bıraxa bilirlər, oğlanın biraz gec-gec gələ bilər və o daha çox pul qazansın. Amma pensiya sistemi güvənməyən adam bu tərbiyyə sistemi ki, bizdə var, avtoritar. Yəni, gəncin üzərində baskı, valideynin baskısı. Elə belə deyil, yəni bu valideynin nazı deyil ya bu. Bu bir sosial seçimdir. Bu adam inanmır, yəni o gələcəyini düşünürəm. Mən qocaldım, pensiya uşaqlarım oxudu, gecdi xaricə, özü üçün yaşadı. Mən xəstələnin dərmanı hansı bundan alacaq, haradan alacaq, yolu necə keçəcəm bu səkilərinə? İynəmi kim vuracaq? Səhiyyəsinə inanmır, təhsilinə inanmır, pensiyasına inanmır. Haqqını da edir. Çünki bu sistemlər zaten çökür. Bunu hətta mən bir sağçı kimi də deyirəm. Və yer gəlmişkən, sağı daha çox sol, sosial mövzularda vururlar, çox zaman yerində. Amma bu demək deyil ki, sağ sosial mövzulardan çəkilir. Sadəcə, sosial problemlərin həllinin yolunu biraz başqa cür görür. Başqa o suallar olsa danışar. Demək istədiyim odur ki, Azərbaycan, bəli, fərdiyyətçidirlər, ticari təfəkkürlər çox güclüdür. Yaxşı sahibkarlar da bizdə. O sistemi düzüb qoşa bilsək, insanlar özlərindən dolandıracaq. Amma libertarianizm biraz daha uzaq sağa getdik.
Məncə, mən Azərbaycanda libertarianizmin dayanını görmürəm. Amma mövzunu öyrənməyə hər kəsə məsələ qoydum. Sosialist dövləti uğrunda dirənişlər var. İstəyir Hindistanda naksalitlər olsun, istəyir Chiapas'da subkomandantı Marcos olsun, istəyir Nepal'da Maoçular olsun, istəyir Kolombiyada Fakçılar olsun, istəyir Venezuela'da Hugo olsun. Bir də ki, sosialist dövlətinin müəyyən nüşeyinləri olan xırda ərazilər var. Məsələn, İspanyada, Andaluziyada, Marinaleda şəhərciyi var. Onlar Kamis kəndi də deyirlər. Onun meri 1980-cı illərdə, deməli, Gardillo, Sanchez Gardillo, merdir, hər dəfə yeni seçkilər olur dəyişdi, o da hər şey ictimai mövkiyyətdir. Yaxud götürək, Argentinada liberalizmin reseplərinin neoliberal böhranlarına 2001-ci ilin dekabrında, o vaxtki ölkədə bir ay ərzində 7 dəfə hakimiyyət dəyişirdi və başnazirlər təyyarəyə minib, binanın üstündən uçub gedirdilər. O vaxt fəhlələr işsiz qalan zavodlar bağlarında fəhlələr başladılar zavodları zəbd eləməyə. Baxda qəşən bir film var, Naomi Klein'la yerə gəlmişsən çox oxunmalı müəllifdir, şok doktrinası müəllifi, Ari Levin'i. Rusça zaxvat, Azərbaycanca zəbd, İngilizca zəbd deyil. Və həm hazırda 400 zavod Argentinada fəhlələr tərəfindən idarə olunur. Onlar hər şeyi təzədən təmir aladılar, xam mal tapdılar, istehsal edirlər, satıcı, alıcı özlər tapdılar və bu çox qəribdir ki, funksiyonu yövəcidir. Yəni funksiyası bu, daimi bir işə çevrilmə bildi. Yəni kapitalistlər olanla 10 il ərzində mübarizə ilə patlığa alınmadı. Bu, həmin 400 əvvədə zavud fəhlələrindir. Bu, ictimai mülkiyyətdir. Yəni iki misal edirlər, bir Marinaleda kəndi, bir də ki, Argentinada ictimai mülkiyyətli olan 400 zavod. Bunlar sosializmin adalarıdır, xırda epizodlarıdır, maketlərini. Sağ olun. Ümumiyyətlə, məncə bir yanlış anlaşılma var, aydınlaşdırmaya ehtiyac var. Ümumiyyətlə, sol kimin ideologiyasıdır? Solun sosial çevrə məhdudiyyəti varmı? Yəni, söhbət mühafizədən getmir, onun sahiblənməkdən getmir, ideologiyanın sahiblənməkdən getmir. Yəni, sola sual vurur, sağa da sual vurur. Yəni, mən ümumiyyətlə öz fikrindən çıxış edərək, əgər söhbət toplanmış kapitalın təsirindən, şərtləri müəyyən etməyindən gedirsə, o kapitalın kimin əlində olmasının o qədər əhəmiyyəti var mı? Öz kapitalizm deyilmi? Hə, solun peşə, cins, yaş, irq məhdudiyyəti yoxdur. Solun yeganə məhdudiyyəti sinfi məhdudiyyətdir. Əzilən sinif və əzən sinif. Yəni biz hər şeyə bu nöqtəyi nəzərdən solçular Marx metodologiyasından baxır. Sinfi mübarizədir. Əzən sinif var, əzilən sinif var. Və əzilən sinifin bütün nümayəndələri solun sosial bazasıdır. Məsələn, indi deyilən proletariat, yəni klasik proletariat yoxdur, belə deyirlər. Proletariat muzlu işçidir. O dəqiqə bizim hər birimiz proletariatdır. Müstəqil yaxud hökumət qəzetində işləyən jurnalistdən başlamış, öz əmək imkanlarını MPR kimi satan, istənilən adama qədər. Yəni, o nöqtəyi nəzərdən bizim indiki dövrümüz sosial bazı nöqtəyi nəzərdən məsələn, solun dövrüdür. Bir də ki, stratejikin bir zarafatı var, deyir ki, kapitalizm kapitalistlər üçün komünizmdir. Yəni ki, indiki quruluşda artıq biz bilirik kapitalist kimdir, transmedi korporasiyalar nədir, yaxud da ki, hətta solun bazasına fəhlə aristokratiyası da daxildir. Yəni, o adamlar ki, onlar daha yaxşı maaş verirlər, ştrek, welfare kimi istifadə edirlər, yəni, öz sinfindən onu alırlar. Hətta Marx, Həmişə deyir, əsas məsələ, yəni mülkiyyətinə, mülkiyyətin formasına baxacaqsan, sonra oradakı ictimai quruluşu təyin edəcəksən. Mülkiyyətin hüquqşünaslar yaxşı bilir. Yəni, üç səlahiyyət var mülkiyyət hüququnun içində. Yəni, bu Roma hüququunun nənəsidir, yəni, Anqlosaksonlar belə düşünmürlər. Sahibi hüququ, istifadə hüququ, sərəncam hüququ. Həll edici sərəncam
Sərəncam hüququna görə bəlli olur mülkiyyət. Mən çəkdiyim örnəkdə, hansına ki siz sınav əsli olacaqsınız, bu adamların, biz deyirik, qısa olsun diyarıqa adlandırılan adamların heç birisi sərəncam hüququ yoxdur o sahiblik etdiyi pullara. Hətta o vəzifələrə ki təyin olunurlar, o vəzifə əslində bir renta bir formasında onlara verilir. Renta bizdə bir də hər ictimai quruluşunun əsas renta forması var. Benefisiarlarında bu farklı tabii ki. Bizdə neft var, bir oradan gəlir, resurs, mədən sənayesindən gəlir o renta. Amma sosial forması da var, yəni vəzifə renta satılır. Bir çox hallarda pulla, amma indi hər adamda pul verib, pulsuz vəzifəyə düşənlər də var. Amma onun rentası başqa formada alınır. Loyallıq və ya xüsusi xidmət və s. O renta hansısa bir şəkildə ödənilir. Əksərən pul vasitəsi. Və sonradan o vəzifəyə icra etməyə başlayanda ilk ağılına gələnlər, o ilk motivi nədir? Verdiyim pulun mayasını çıxarma. O, onun siyasi təfəkkürü yoxdur, o heç menedjer də deyil, o inzibatçı deyil. O, fiyadal kimi düşünür. Mən pulunu vermişəm, dəli deyiləm axı. Ya, o mayasını çıxarmalıyım, ən azından. Onun bir o başqıyla, əvvəlki icra başçısı, torpağı belə bölüb, pullardan yığaq, kənd rayonundan, torpağı yenidən bölüşdür. Bu, qanunsuz tikilidir. Amma gətirib versən, qanunləşdirər. Bu, belədir, o, belədir. Yenidən vəzifədən çıxarılır sənin camdasan, amma gətir təyin eləyərik. O renta formasında olan bir sistem indi həqiqətən də yavaş-yavaş onun idarə olmaz hala doğru gedir. Əvvəla pulda azalır, mənbə olaraq bu il ilk dəfə rəsmən neft fondu defisitdə olacaq. Yəni xərcləri qazancılardan çox olacaq və bundan sonra belə də davam edəcək. Ona görə məsələn, rentanı hər şeydən yığırlar. Tamam, maşınların plonkasına qədər. O da rentadır. Yəni, gülməli gəlir deyə, çünki ümumi vəziyyəti anlayır. Amma o da rentadır. O ki, deyirəm ki, rüşvətlər artırır və rüşvətlər rentadır. Bu sistemin iqtisadi tamahı görə deyil. Çünki, deyirəm, kapitalist təfəkkür nədir? İqtisadi tamah. Daha çox bul, daha çox bul, daha çox bul. Burada daha çox bul yuxarı gedir və ilk olaraq ağla gələn odur ki, bunlar doymur. Məsələ doymaqda deyil, onlar doymaqdan da artıq gediblər, yəni o doymaq həddi keçir. O yığımlar idarə üsulu, klientalist sistemin mahiyyətindən doğur. Ona görə korrupsiya burada iqtisadi artımın bir məhsulu deyil, yaxud bir nəticəsi deyil, yaxud bir pərakəndə pozuntular deyil. O çox şəffaf idarə etmə sistemidir, orada ciddi intizam var. Orada heç kəsi yığdığını cibinə qoymur, yuxarı ötürür, sonra ona paylanırdı, ona çatan payda. Və hələlik bu bacardıqları budur deyə riskləri bu cür idarə edirlər. Çünki siyasi ideologiya yox ki, yoxdur ki, insanları ona loyal olsun, nəyəsə inansın ki, mən böyük bir nəyinsə bir hissəsiyəm, bir parçasıyam, bir üzvüyəm. Bu yoxdur. Aranızda mitinglərə çox çıxanlarımız var. Nə qədər ki, polisin əmri yoxdur sizi tutmağa, durmağa, o durursan, danışırsan, baxırsan ki, o da səni anlayışla qəbul edir, dələdir. Sənə işarə verir ki, Allah, mən də sənin günündəyəm, az qalan, yəni, inan, rezimşəm artıq, amma rəqim. Əmr yoxdur. Çünki o da loyal hissəyəm, o bilmir, o nəyə xidmət edir, nəyin üzvüdür, yoxdur o anlayış. Siyasi loyallıq olmuyor. Okey, siyasi loyallıq ola bilsin, yoxdur bunların, yəni ki, belə bir məqsədi də olmuyor ki, ideoloji bir idarə etmə bir şey olsun. Amma hüququn üstünlüyü də, yəni qanunçuluq da yox, yəni adi bir icra intizamı da yox. Bürokratiyanı da qura bilmirlər. Gör, bürokratiyanın üstünlüyü nədir? Abstrakt hakimiyyətdir, orada şəxsiyyətlər rol oynamır, orada mexanizmdir, qaydalardır. Amma burada bizdə mütləq gərək konkret adamı tanıyasaq. Hətta idarəyə gələndə sizə sual verir, kimin yanına gəlmişsiniz? Nə bilim, mən idarəyə gəlmişəm, bir işim var, inanara çalışırım. Amma sizi qarşılığa kimin yanına gəlmişsiniz? O elə belə sual deyil, o təcrübədir, o sistemdir. Çünki anlaşılır ki,
Siz hansısa adamla öncədən anlaşıb gəlmişsiniz. Ya bu haqda, ya belə bir zəng yox. Ona görə, məsələn, bizdən əzələ ona görə mən razı deyirəm ki, bizə diktaturanı da qura bilməyirlər və yaxud istəmirlər. Çünki, deyirlər, bu klientalist bir sistem iş, diktatura da istəmir. Hə, istədiyini elə bilirlər, amma diktatura nə istədim, onu da elədim deyil. Diktatura da bir insan var. Və diktaturanın sağı da, solu da olub, dinları da olub, ateisti da olub. Amma keçici tarixi şey də olub, yəni görməyi də olub. Yəni, ən azından abstrakt bir hakimiyyət qura bilirlər, bürokratiya. Orada ciddi intizam var, qaydalar ədalətsiz də olsa, amma icra olunur. Burada bu yoxdur, çünki klientalist, mən yenə deyirəm, mən razılaşmamaqda əlbəttə ki, sərbəstsiniz, amma sərəncam hüququ olmadığı üçün bu formanın kapitalistik olduğunu mən qəbul etmirəm. 100% ideal olaraq sağ-sol meyil mövcud deyil. Keçid, siyasi keçid mərhələsini yaşayan bir cəmiyyətdə, yəni belə deyək ki, müəllimin tərzi ilə bilsək, yəni yaddaşında hər hansı bir təsir olmayan cəmiyyətlər, hansı meylin, belə deyək, cəmiyyətin inkişaf etməsi üçün hansı meyildən daha çox istifadə etmiş, daha yaxşı olar? Hər şəhərdə. Əgər kiçik sahibkarlıq inkişaf etməyəcəksə bu ölkədə, mən marjinal qalacaq, mən və mənim üzv olduğum təşkilat. Çünki mənim birinci seçicim, əsas seçicim kiçik sahibkar. Orta təbəqə dediyimiz adamlar. Solun öz dərdi. Və hep danışdıq. Həmkarlar. Nə qədər ki həmkarlar yoxdur, sol partiyanın belə marjinal qalması labiddir. Ona görə, yəni, sizin sualınız biraz cavab vermək istəyəndə böyük bir iddia doğurur istər-istəməz ki, sanki mən bilirəm cavabı və indi sizə verəcəm. Amma mən bilmirəm bu cavabı. Çünki, yenə bu gəlib bu piyə çıxır, yəni cəmiyyətin özünün içində olan inkişafın məntiqinə görə bağlı olacaq. Sadəcə sol təfəkkürlükdə adamlar var, sağ təfəkkürlük adamlar var. Onlar siyasi görüşlərini təqdim etməyə davam edəcəklər cəmiyyətdə. Sol-solluğundan nə edəsə deyil, sağ-sağlığından nə edəsə deyil. Bəlli siyasi fürsətləri doğru-dürüst dəyərləndirə bilsələr, o cümlədən əməkdaşlıq edərək bu sistemi dəyişməkdə bir yol müəyyən məsafə qeydə bilərlər. Amma sonra yenə mütləq ayrılasıdır. Çünki bu eynən bazar iqtisadiyyatında da belədir, bu yaradıcılıqda da belədir. İnsanlar fərqlidir çünki. Ölkənin də inkişafı məhz insanların fərqlərindən doğan bacarıqlara dayanmasıdır. Bizdə bu nə qədər ki, bu yoxdur. Bizdə isə bunun ki, bir baş bilənlər var. Onlar bilir. Sosial siyasət necə olsun, qiymət siyasəti necə olsun, mülkiyyət siyasəti necə olsun. Bax, onu dağıtmaq lazımdır, o sistemi dağıdıq, yenidən bir elə sistemi qurmaq lazımdır ki, bütün mənafi qrupları təmsil oluna bilsin qərar qəbul olunma prosesindən. Qruplar var, harada ki, fəhlələr demokratik idarə sistemi tətbiq edir, birbaşa demokratiyalar və zavodu idarə edirlər, harada ki, klasik mənafi istisnaya baş vermir. Bunu dövlət səviyyəsində tətbiq edirlər, yəni sosialist dövlət yolunda sol demokratiya problemini nə qədər həll edir? Hal-hazırda vəziyyət elədir ki, bu ki, mülkiyyət, mülkiyyət savaşları insanların içində reform nəticəsində belə gəlmiş və hələ uzun müddət davam edəcək, istihbarat cəmiyyətinin fəsadları, fəsadları o qədər qalacaqdır ki, solçuların hakimiyyətə gələndə hətta bir müddət ictimai mülkiyyətə də yol verməməlidirlər. Yəni, indi söhbət bizdən gedir. O cəmiyyətlərdən ki, nə vaxtsa tarixin təkəri geriyə getdi. İnkişaf etmiş ölkələr, inkişaf etməkdə olan ölkələrə çevirdi. Dünya tarixində belə şey olmamışdı. Bu, SSR-nin məhvi ilə oldu. Və bundan sonra bir daha təkrarlayan, istihbarat cəmiyyəti o qədər vaxt olub ki, içə, həm də bir müddət bir ictimai ölkədə. Bu mənim fikrimdir. Daha doğrusu mənim fikrim deyil, mənim bəyəndiyim fikirdir. Bu məsələn, Aleksandr Tarasovun subyektivizm nəzəriyyəsidir. Yəni bir müddət hamısı yalnız dövlət mülkiyyətində olmalıdır, amma bir şərtlə. O şərtlə ki, həmin dövlətin özü inqilabi dövlət olmalıdır, parazit yox. Demokratiyaların tarixi ta qədimdən necə inkişafdır? Bir demokratiyanın təməlində bir üçlük var. Mülkiyyətçi, vergi ödəyicisi, seçici. Ta qədimdən bu yana götürə bilərsiniz. Quldarlıq dövründə də elə olur.
feodal dövründə o azad şəhərlərdə də belə olub. Bir də burjuazi hesab olunan dövrdə də belə olub. Bu gün də elədir postindustrial dövrdə. Mülkiyyətçi, vergi ödəyicisi, seçici. Çünki azadlıq, xüsusilə siyasi iştirak mütləq məsuliyyət tələb edir. Məsuliyyət isə maddiləşməlidir. Onun bir maddi payı olmalıdır. Pay da sən ödədiyin vergindən. Sənin mülkiyyətin yoxsa təbii ki, vergi ödəmirsən, ona görə siyasiyyətdə iştirak etmirsən. Ona görə seçicilərin çevrəsinin genişlənməsini öyrənmək istəyirsinizsə müxtəlif ölkələrdə, siz onu çox rahatlıqla mülkiyyətçi və vergi ödəyicisinin çevrəsinin genişlənməsində görəcəksiniz. Həmin o fəhlələr bu haqda çox danışıldı. Fəhlələr uzun müddət, məsələn, o sinif ya təbəqə siyasətdən sistem olaraq kənarlaşdırılmışdı. Nə zaman onlar siyasətə girdilər? Mən bu barikadalardakı ifadə olunan tələbləri və o üsyanların yuvarları dedim. Yəni, demokratik dəyişiklikler necə. O zaman ki, onlar da mülkiyyətçi olmağa başladılar. Payçı. Yəni, işlədiyi zavodun səhmini alır. Məsələn, Zülfüqarlı qardaşlarının bir örnəyə verildi Məhbət tərəfindən. Niyə fəhlələr o zavodu müdafiə etmədi? O payçı deyirlər ki. Bugün Azərbaycanda zavodlar, şirkətlərin əksəriyyəti enerjidir. Məhdud məsuliyyəti cəmiyyət. Yəni, bir nəfər, iki nəfər, beş nəfər payçı olaraq qururlar, nizamnamə kapitalı 10 manat. Bankın dövriyyəsi milyonlarla nizamnamə, yəni məsuliyyəti 10 manatdır. Amma əlində olan bunun milyonlar, bəzən 100 milyonlar. Elə sistem, təbii ki, fəhlə və buna bənzər təbəqələrin siyasətdə iştirakını şərtləndirə bilməyəcək, həvəsləndirə bilməyəcək. Amma o, sahibkarlarının daha çox MMC qurmasının da öz səbəbi var. Həmin o klientalist sistem. Çünki o da sığortalanmaq istəyir. O da bilir ki, mən istəyərəm, mən bilirəm ki, açıq səhmdar cəmiyyəti daha faydalı. Daha çox səhmdarlarım, bazarda satılar, pul mənə gələr, şirkət qazanar, vergi ödəbilər, payçılar da öz payını qazanır. Bugün hətta özünüz bilirsiniz, yəni, futbol klubları artıq səhmdar cəmiyyətlərini keçirlər. Manchester United, Bavariya, milyardların pul qazanır. Futboldan daha çox, bilet satışından daha çox, bazarda onlar səhmlərdən qazanırlar. Bizdə o sistem yoxdur, çünki bizdə paylaşma sərf etmir. Siyasi riskləri çoxdur. Paylaşdığı, hətta məlumatla paylaşmanın riski bizdə çoxdur. Burada bir sözü deyirsən, biri görsün, sən dalında getdi, o söz fırlandı, sənlə bir beşləndi. Bunu insanlar hiç məlumatla da paylaşmıyor. Kimlə paylaşır? Bankəsilərə bilmək biz burada. Yəni, məlumat paylaşırmı, mülkiyyət paylaşırmı və hakimiyyət ümumiyyətlə paylaşırmı. Ona görə, mülkiyyət balansına görə mənələşəcək. Masif sosial demokratiyalar ilk öncə demokratiyalardır. Onlar əvvəlcə demokratiyadan qurulub gəlib sosiallaşıblar. Əvvəlcə sosialistləşib, sonra demokratlaşmıyıblar. Əvvəlcə orada həmin o üçlüyün mayasında bu üçlüyü olan demokratiya formalaşır. Almaniyanın biraz özəl fərqi var, qəbul edirəm. O da Almaniyanın çox özəl tarixi ilə bağlıdır. Yəni, Prusiyanın ətrafında hər bir intizam, Bismarckın kultur kampı və s. Mən Facebookda yazımda biraz müxtəlif reaksiyalar alınır, amma İndi mən sakiyyəm deyə sabit edirəm, amma əminəm ki, solda da ən azından ciddi düşünənlər bu fikri aşağı, yuxarı özləri üçün nəzərdən keçirilir. Bir sıra qeyri-populyar və qeyri-legitim addımlar atılmalı olacaq. Məsələn, sən gələcəksən hakimiyyətdə. Milli Məclisi dərhal qovmaq lazım. Bunun legitim yolu yox. Sadəcə buraxırsan. Və mən hər dəfə bunu ona görə deyirəm. 92-də Balçəpəsi hakimiyyətə gələndə, əgər Ali Sovetini saxlamasaydı, mənzərə başqa cür ola biləcək. Gəldilər, parlamenti verdilər, yarısını verdilər kommunistlər. Milli Azadlıq Hərəkatı gəldi hakimiyyətə, parlamenti verir kommunistlər. Olan bir şey. Dərhal olmaq. İndi sən təsəvvür ki, sən gəlirsən hakimiyyətə və parlamenti yapıcılarla bölüşürsün. Elə olmaz.
bir sıra qeyri-populyar, qeyri-legitim addımlar atılmalı. O cümlədən bu partiyalarla bağlı, o cümlədən mətbuatla bağlı, o cümlədən mülkiyyətlə bağlı. Amma bilirsiniz, seçici, halk demirəm, pafosuz çıxsın. Seçici nəticə istəyir. Seçici uğur istəyir. Əgər sən bunu, indi mən tutam seçici, hələ ki deyirəm, qeyri ciddi səslənə bilər. Amma mən olmayım, başqası olsun. Mən inəm ki, ciddi siyasətçi belə şeyləri düşünməyəm. Hakimiyyətə gələndən sonra bunu edib də uğurlu nəticə göstərməsən seçiciyə, bax, bunda o hakimiyyətin özü çökəcək. Çünki bugünün özündə belə bizim əhali, indi, əgər görsəydi ki, bu hakimiyyət bir uğur təklif edib millətə, bir oaziz kimi bir təmiz və sağlam bir örnək yaradı. Yaxşı da müxalifəti boğduq, amma yüksək təhsil sistemini yaradı. Singapurdakı. Yüksək keyfiyyətli səhiyyə sistemini yaradı. Güclü ordu qurduq, müharibəni udduq. Və bunun üçün müxalifəti məhdudlaşdırdıq, medianı məhdudlaşdırdıq, mitinglərə icazə vermədik, hər şey, siyasi azadlıqları qapatdıq ki, bunu eləyək, elədik də və göstərdik. Bunu cəmiyyət qəbul edərdi, çünki anlayardı ki, okey, yəni yeri var idi. Amma burada siyasi səhnə qapadılıb, müxalifət boğulub, media susdurulub, sahibkar əzilir, təhsil yox bunun müqabilində, səhiyyə yox bunun müqabilində, pensiya yox bunun. Heç bir uğur təklif olunmur deyə əhaliyə. Tamamilə bir mənasız və boş bir sistem olacaq yəni. Ona görə, bir tək bizimlə bağlı deyil, başqa ölkələrdə də, bizdən çox inkişaf etmiş ölkələrdə də bu örnəklər olur. Əgər hakimiyyət, avtoritar, qeyri-avtoritar, hakimiyyətdə olduğu dönəmdə, legitim ya qeyri-legitim yollarla millətə uğur göstərə bilmirsə, onun resursları hər nə qədər olacaqsa, nüfuzu bir o qədər də düşəcək. Çünki resurssuz hökuməti yenə anlamaq olur. Məsələn, ona görə Azərbaycan Xalq Cəbhəsinin 90-cı illərdə çox da qınamaq olmur. Yəni, resurssuz idi, təcrübəsizdir, çox şey olur. Stratejisi yanlışlıqlara oldu öz yerində, amma onu da anlayırsan ki, müharibə, resurs yox, onu yox. Amma bir də var ki, sənin əlində bu qədər pul, bu qədər silah, bu qədər filan, bu qədər filan. Bunun müqabilində nə? Heç nə. Ona görə belə halda sənin resursun çox olmasın, əksinə sənin özəlliyindir. Çünki bir o qədər də həndəsizsizlərin sənin nüfuzun düşür. Və fürsət olan kimi sistem çökəndə tamamilə bir başqa bir mənzərə yanacaq. Ona görə mən hesab edirəm, mən əminim. Hər kim quracaqsa yeni hökumət, qeyri-populyar və qeyri-legitim addımlar atmalı olacaq, əgər məsuliyyətlidirsə. Qısa zamanda uğur göstərməli olacaq.